Əlbəttə, İstanbul Universitetinin su özlərlərinin idarə edilməsi üzrə elmlər doktoru Hüseyn İsalıdır. Bugünkü mövzumuz Urmiya gölü ilə bağlıdır. Sizin fikrinizcə Urmiya gölünün quruması nə ilə bağlıdır? Ekoloji fəlakətdir yoxsa idarəetmənin nəticəsidir? Eee, mənə qalırsa Urmiya gölünün qurumasının əsas səbəblə, səbəbi idarə şəklindən qaynaqlanan bir səbəbdir. Yəni o, xozanın necə idarə edilməsi, əslində xozanın idarə edilməsində belə bir tərif var. Buna bütüncül, yəni həziyə bütöv baxış, yəni həziyə bütöv baxış. Burada görülən işlərin əsas yanlışlığı budur ki, həziyə bütöv baxmamışlar. Burada burada gətirib bütün Yəni axar sulların üzərinə bəndləri vırıblar, səntləri vırıblar, idarə şəklilindən qaynaqlanan yanlışlıqdır qurulması. Yəni sizə belə bir bir dənə misal verim. Siz bir dənə xozanın ən çuxur nöqtəsində Urmiya gölü qərarı tapıb, buna gedən bütün sulların üzərində, axar sulların üzərində gətirib bənd vırıbsınız. O zaman bu da quruyacaqdır. Qurumaması, qurumasa buna ekoloji bir fəlakət deyə bilməzsiniz. Sizə çox açıq bir misal verəcəm ki, sualınızı cavablamaq üçün. 30 il bundan qabaq Urmiya gölünün ətrafında su ozəsində e, ziraəət fəaliyyətləri üçün, əkinçilik fəaliyyəti üçün istifadə olan ərazi 300 min hektardır. Bu gün isə 680 min hektardır. Yəni bu demək 2 qat artıbdır. Urmiya gölündə nə olub əcəbə? Urmiya gölünün də suyu %50-dən çox azalıbdı. Bu sular hara gediblər? O yanlış yönətimlə vurulmuş səddlər yanlış və yönətimlə vurulmuş barajlara, barajlardan çıxan sudu ki, bunu 680.000 700.000 hektar eləyibdir. Demək, tarımsal, yəni ziraî alan toxaldıqca Urmiya gölü də quruyubdur. Buna insanın səbəb olduğu bir fəlakətdir. Bu ekoloji fəlakəti deməmiz, yəni elmi baxımdan biraz imkansız görünür. Urmiya gölünün quruması gölün ətrafında yaşayan təxminən 10 milyon insana təsir edə bilər. Urmiya gölünün quruması bu insanlara hansı təsir edə bilər? Duz fırtınalarından bağlı bəyanatlar verirlər. Ekoloji fəlakətin gözlərəcəyi insanların köçməsi ilə bağlı xəbərlər verirlər. Hansı fəlakət gətirə bilər insanlar üçün? Baxın, bu buna neçə iki üç açıdan mən baxacağam. Mən iki üç zəviyyədən baxacağam ki, insanlara necə təsir edəcəkdir. Baxın, Urmiya gölünün qurumadan öncə duz oranı 1 litradan 180 qram idi. İndi 400-500 qramə çıxmış, 400 qramə çıxmış, e, o, o civardadır. Toplam burada 34 milyard metr küp qurumadan qabaq suyun olduğu, gölün çərəsində suyun olduğu təxmin edilməkdədir. Buna görə bunlar qurulanda bunun içərisindəki gül duz açıq da qalacaqdır. Boyumuz hesablamada hesabladığımızlara görə 10 milyard ton, hətta 12 milyard tonun bir şeydə açıqda qalacağı ilə bəhs edə bilərik. Bu açıqda qalan duz növü Urmiya gölünün hozəsi dağlıq çox dağlıq, ətrafı dağlıq alanlardan ə, dağlıq alanlar vardı. Burada ciddi mənada yerəl basın, yəni yerəl rüzgar, yerəl yel vardır. Bu yellər nə edəcək? Bizim bir islahımız var. Deyirik ki, ə, yel eroziyonu Yel erozionu nədir? Yel erozionu bu sahədə 5500 bilirsiniz 5500 e, kilometr mürəbbə ağ ağalan bir duz alanı qalacaq. Bəzən yerdə qalınlığı 1 metrə, bəzən qalınlığı 40 santimetr. Bu dəyəə 40 santimetr ölçdüyümüz var bizim. Ona görə bu duzlar yellə alışanacaq, bütün ətrafa gedəcək. Ətrafa gedəndə nə olacaq? 1-ci anlamda, 1-ci anlamda nədir ki, burdakı ərazi qabiliyyəti dəyişəcək. Ərazi qabiliyyəti nədir? Hər bir ərazinin, hər bir yerin bir qabiliyyəti vardır. Bu onun verimliliyini, verimlilikdə nə qədər zaman içərisində sürəkliliyini göstərir. Bu daşınan duzlar gedəcəklər ordakı ərazi qabiliyyətinin aradan aparacaqlar. Ərazi qabiliyyətini aradan apardıqdan sonra ordakı insanların ərazi qabiliyyəti düşdüyündən dolayı göçünə səbəb olacaq. Hələ-hələ Gölün ətrafında bütün insanların bir iqtisadi fəlakət yetirəcək ciddi mənada işsizlik, işsizliyin yanındakı, ordakı insanların köçüb bir uzaq yerlərə, hətta yaxındakı şəhərlərə e, daşınacaqlar, köçəcəklər və bu o mənada gələcək ki, ətrafdakılar da bir basqı artacaq. Bu iqtisadi boyutta baxıq bu işə, necə olacaqdır. Amma bizim dünyada quruyan göllərin yanlarında baxdığımız üçün bu ə göllərin yanlarında da duzla daşınacaq daşacaq çox insana yəni xəstəliklər xəstəliklər gətirəcəkdir. Tənəffüsü xəstəliklər gətirəcəkdir. Hələ-hələ cilt xəstəlikləri gətirəcəkdir. Həmən-həmən Gölün yanında deyə bilərdi ki, yaşam olanaksız olacaqdı. Yaşaman həmən imkan olmayacaq. Gölün ətrafında uzaqlaşdıqca da bu rüzgarın əlində, yəni rüzgar bunu 400 kilometrlərcə, hətta 500 kilometrlərcə uzaqlara daşıyib gedəcək orda. Yəni bütün bitki, bitki örtüsünü dəyişdirəcək. Bir dənə misal verim. Siz indi məsələn ə şindava vardı gölün ətrafında şindar şindivada. İndi bunlar 10 il bundan qabaq alma bağları var idi. İndi bu gün alma bağları istifadə edə bilmirlər. Sadəcə buğda və yonca kəbilirlər. Nədir? Demək ərazi qabiliyyəti dəyişdi. Alma ağacından nəyə yoncuya və buğduya. Bunlar 5 il sonra yonca və buğdana da kəbilməyəcəklər və 5 il sonra Şəndavadan uzaqdakılar da alma kəbilməyəcək. Nədir ki, duz oranı orta artacaq, yerlər çoraqlaşacaq. Çoraqlaşan yerlərdə də bilirsiniz, ə, ərazi qabiliyyəti düşdüyü üçün istədiyimiz verimi ala bilməyəcük. Təbii ki, Urmiya gölü təkcə İranın ərazisi deyil. Yer kürəsində heç bir ərazi təklikdə mövcud deyil. Qonşu dövlətləri var. Deyək ki, İraq var, Azərbaycan var, sonra Ermənistan var, Türkiyə var. Bu ölkələrə hansı təsirlər gətirə bilər Urmiya gölünün quruması? Əlbəttə Bildiyiniz kimi ekoloji fəcialər ekoloji fəcialər sərhəd tanımazlar. Əslində ekoloji məsələlərin şey ölçək kimi bu mərzi bu tərəfi mənimdir, o tərəfi səninindir. Belə bir şey yoxdur ekoloji. Çünki iqlimdir. Ona görə də indi bildiyimiz kimi şeydir Urmiya gölünün su hövzəsinin 1%də 4-ü Yəni suyu təmin edən, qozyaq su gətirən tərəf Türkiyənin içində Mordaqlarında yerləşir. Yəni bax görürsünüz, Türkiyənin sərhədi var, amma Urmiya gölünün suunu təmin edən dağların bir qismi Mordaqlar Türkiyədəndirlər. Əlbəttə də oradakı yerəl yelə, yelə, rüzgarla, yerəl yerin hakimiyyəti hara qədər gedə bilirsə, bu duzu aparacaq. Əlbəttə ki, Türkiyənin də Türkiyəni etkiləyə biləcək bu şeydə Türkiyənin bütün torpağının bir qismini, yəni duz fırtınaları, duzun içərisində duzu daşıyacaq ora Azərbaycana gələ bilər. Yəni Ərdəbilə qədər gələ bilər, Azərbaycanın da bir qismına, yəni bir qismına da. Bunu o zaman ki, əslində yelin e, ordakı bölgəsəl yellərin təsiri ölçülməlidir. Ona görə də təxmin edilməlidir ki, bu hara qədər e, təsiri ola bilər bunun. Amma 400 kilometrə və 400 kilometrə civarında, yəni gölün ətrafında rahatlıqla hərəkət edə biləcəkdir. Urmiya gölünün ətrafında əsasən İranda yaşayan azərbaycanlılardır onların iqtisadi durumuna, sağlamlıq durumuna hansı təsirləri gətirəcəkdi, məşğuliyyətinə hansı təsirləri gətirəcəkdi, regionda işsizliyin artmasına kömək edə bilərmi? Əlbəttə çi ki, e, dediyim kimi regionda birinci nə olacaq işsizlik yaradacaq. Baxın, bu gün biraz öncə mən dedim ki, Urmiya gölü həzəsində 600 min hektar, 680 min hektar bu gün sadəcə sulama alanında yaylaq fəaliyyətlərini, heyvandarlıq fəaliyyətlərini bir kənarda tuturam. Sadəcə su ilə suvarılan ərazidə fəaliyyət göstərən insanlar vardılar. Bunlar hara gedəcəklər? Bunlar təbiiçə ərazi qabiliyyəti dəyişəndə, yerlərinin qabiliyyətliyi itəndə, yerlər çoraklaşdığında, düzləşdiyində bunlar, iş, bunlar iş işçiinləri olmayacaq, bunlar işgüc imkanına sahib olmayacaqlar. Bunlar İranda olan uzaq şəhərlərə ya da yaxın şəhərə köçmək zor məcburiyyətində qalacaqlar. İran hökuməti, İran parlamenti zaman-zaman bəyanatlar verir ki, Urmiya gölünün qurumasının qarşısını almaq üçün büdcədən böyük maliyyə vəsaitləri ayrılacaqdır. İndikədər məlumdur ki, yalnız BMT tərəfindən 200 milyon dollar vəsait ayrılıbdır. İran hökumətinin vəsaitləri nə qədərdi? Urmiya gölünü fəlakətdən qurtara bilərmi? Əslında mənə qalırsa, bu mənim e, görüşüm, İran dövləti Urmiya gölünü qurtarmaq istəmir. Buraya qədər neçə dənə təşkilatlar orada sivil təşkilatlar var, dövlət təşkilatları var. Bunlar toplanıdılar. E, nədir, Urmiya gölünün haqqında 72 dənə proqramız var dedilər. Amma bu proqramı heç bir zaman xalqa sürmədilər, heç bir zaman elmi şeylərə sürmədilər, vermədilər ki, qardaşım bizim proqramımız budur, bax bu gedir. Hər zaman atsənsən, məsələn, deyəlim ki, bir dənə bu işin yetkilisi, bu işin subməsulu danışır. Deyir ki, əlimizdə bir çox proqramımız var. Bu proqramın nə olduğunun bir türlü tərif eləmirlər. Hətta İranın verdiyi şey ə e, bilgilərə görə məclisdə deyirlər ki, biz 4 milyard manat büdcə ayırmışıq deyirlər. Amma bu 4 milyard büdcənin ayırdın da indiyə qədər nə iş gördün buna? Hangi iş gördün? O hansı müsbət bir addım atdın? Niyə sən bu qədər layihə gəlirləyisən, bu qədər layihə yazırsan, bu qədər para ayırırsan, amma praktikdə, əməldə gördüyün bir iş yoxmu ona? Sən əməldə hər gün bunu qurutma qəbə göstərirsən. Yəni çaba göstərməsən də qurumamasının qabağını almaq üçün heç bir iş görməyibsən. Yəni hətta bu gün əgər həqiqətən belə biləsən istəyirsən, Urmiya gölünün qurumasını qabağını alasan, o zaman 12 dənə sədd ki, burda indi vurulur, indi vurulmaq üzere. Beton layihələrinin bəziləri, layihələri bitmiş. Bunlarım ya durdurmaysan, bunlara davam edirsən. Aradakı təzaddüdü görürsünüz. Sən bir tərəfdən gölü qurt -qurt qurtarma, qurtaracağam deyirsən, bir tərəfdən də orada əlindən gələn qurulması için elinden ne varsa gelirser görürsən. Bu arada çi bir böyük təzaddır, siz də hər halda fərqində ola bilərsiniz. İran'da hökumət üzvləri, deputatlar və bir çox şəxslər, ekspertlər bildirirlər ki, Urmiya gölünün fəlakətinin aradan qaldırılması üçün Araş çayından və ya Xəzər dənizindən ora su gətirmək mümkündür. Bu mümkündürmü? Yəni e, ekoloji baxımdan, ümumiyyətlə relyef baxımından bu mümkündürmü? Bu layihə həyata keçirilə bilərmi? İndi e, bu layihələr həyata keçirə e, bilməz də demək mümkündür. Keçirilə bilər də həyatı. Amma indi baxın, bunlar hamısı belə şeydədir. Yəni sözdədir. Biz indi bir-birə necə arad sayına da e, xəzərə də cavab verəcəm. Birinci bular dediləcək ki, bizi Xəzərə bundan 1300 metrə irtifa fərqi vardır. 1300 metrliyə suyu gedəcək, oradan suyu pompalayacaq, Urmiyə tökəcək. 1. Əvvəlan şeyin kimyasal tərkibi nədir? Xəzər gölünün kimyasal tərkibi nədir? Duz oranı nədir? Urumiya gölündə bizim əsas problemlərimizin biri duz. Xəzər gölü duzlu göl deyilmi? Gətirdiyin sularla əlindən ora duzu mu pompalayacaqsan? Hər 1 mm3-də məsələn 300 min duz mu şey edəcəksən? Ora tökəcəksən. Bunların həmən-həmən bilirsən nə cürdü? Şeydir ə im im çansız kimi görürsüz çünki bu layihələrin alt yapsı, təməli yoxdur bu layihələrin. Bu layihələr bəziləri deyirlər insan dustanə də ola bilər, bu, bu işi görə biləcəm amma Xəzərin bir çərə kimyasal şey nədir? Fərqlidir. Biçara Xəzərin məsafəti çoxdur. Bizə o suyu gətirdiyində burdakı nə olacaq? İkincisi Xəzər sadəcə İranın gölü deyil. Bilirsiniz, Xəzərn ətrafında büküyü şey qonmuşu ölkələr vardı. Bunun hüquqi məsələsi var. Mən bunu görən əvvəlcədər hüquqi məsələsini həll edər, əvvəl bir layihə çalışar, görər xə şeyin Xəzərin suyunun Urmiya-ya gəlməsinin Müsbət də nəticəsi, mənfi də ondan sonra bunun danışır. Bunlarsız heç birisini görmədən Xəzərdən su gətirə biləcək. Qaldı ərazidən gətirəcək. Arazdan, arazdan səs su gətirə bilirsən ora, Arazdan gətirə bilirsən. Bir cərə dediyim kimi Arazdan iki ölçənin çayıdır. Yəni Araz sənindir, yarısı Azərbaycana gedir. Burdakı suyu sən gətirdisənsə hər hozanın tərifində belə dedik başladı. O hovzanın öz potensialından istifadə edəcəksən. Başqa hovzanın potensialını ora axtarırsansa, o hovzanın başlarsan o hovzanı təxribə eləməyə. Sən deyərim ki, ərazidən ora çay gətirdin, su gətirdin. Bu su axı bilirsiniz nədir? Ekoloji dənliyə çatmaq üçün 17 milyard metr küp suya ehtiyac var. Bu ciddi mənada bir sudur. Sən bunu ərazidən gətirərsən, o zaman Muğanda ki şeylər bu zamançı o tarımsal şeyin ziraə fəaliyyətlərini eyniyəcəksən, o nə olacaq? Ona görə sən məcbursan bunu hozada təmin edəyəsən. Hozada öz suyun hozanın içərisindən. İndi sizə bir dənə misal verəcəm də da, bu daha görəcəksiniz ki, həqiqətən bu işi görmək istəyən, e, görən yoxdur yani. Siz bilirsiniz şeydə bu bəlli rəqəmlərə görə Urmiya gölünün ətrafındakı səddlərdə illik 7 milyard metrə küp su birik toplanır. Bunun %95-i ziraî, yani sulama suyu için istifadə olur. Oradakı sulama sisteminin hamısı, eee, bizim sünnəti ə, rəvişlərimiz var, yollarımız var, şeylə sullarıq, arıq düzəldərək, arıqdan gedər. Bunun dünyadakı araşdırma bunun verimi bilirsənə qədər də %30. Bunun mənası budur. Yəni 100 litr misal deyim. 100 litr isən su götürürsəncə suvarmağa 70-i hədər oluyuq. Enerji ilə, günəşin enerjisi ilə buxarlaşır, yandakı toprağa sızır. Neyni? Sən niyə gətirib bunu bu qədər həqiqətən görmək istəyirsən? Bura nə sulama sistemini dəyişdir, bura damlama, yağmurlama sistemi qoy. İldə 2 milyard, 2.5 milyametrə küb şey edən su zəxirə ilə Tökrüməyə gölünə, Gecsin Urumiyə gölünə. Niyə gedib sən oradan-buradan su gətirməyə şey çalışırsan? Hozanın içərisində, hər hozanın problemi o hozanın içərisində ya da ən yaxın qonşu hövzədən həll olunmalıdır. Bunlar məncə e, çox ağıldan biraz uzaq kimi layihələrdirurlar. Bir çox siyasi ekspertlər qeyd edirlər ki, Urmiya gölünün quruması və yaxud qurudulması İranın siyasi hakimiyyətinin marağındadır. Regionda demoqrafik vəziyyəti dəyişmək istəyirlər. Çünki zaman-zaman İran'da siyasi hakimiyyətin dəyişməsində regiondakı yaşayan azərbaycanlı ə halı böyük rol oynayııbdır. İndi də İran'da siyasi böhran yaxınlaşdıqca, regionda demokratik dəyişməni əsas götürürlər. Buna münasibətiniz necədir? İndi buna mən belə deyim sizə, ə əslində bu fikri, ə, bu fikri ortaya, yəni bu fikri düşünməmək üçün sənə bir çarə buraxmaydlar. Sən baxıb görürsən ki, Sən baxıb görürsən ki, 20 ildir, 25 ildir bir göl qurudur. Bu gölün quruldurulması üçün bilirsiniz, bəzən sivil hərəkətlər, bəzən sivil etiraz olurlar. Bu Allahın verdiyi gölün qurulmasını qaba adam çıxıb deyir ki, sadəcə bunun qurumasını, sadəcə bu qurumasını deyəndə onlar da alıb damat xeyirsən, onu da atırsan şeyə zindana sokursan. Burda sən bu mödədi mövzunu ki acaba mərkəzi hökumət demoqraf burdakı sağaxtarı burdakı demokrat varlığı pozmaq istəyir, aradan qaldırmaq istəyir. Deməmək üçün sənə bir çara buraxmır. Çünki sən hal hə fikirləşirsən, görürsən ki, mənim burada dediyim insan hüquqlarından deyil, burada bir gölün, bir doğanın, bir ekoloji fəlakətin qabağını almaq üçün bir dənə çağırdır. Bu çağırını sən əgər qabağını alırsansə, demək əlbəttəcə siz və ya başqaları, ekspertlər, siyasi ekspertlər olsun, bunun arxasında başqa şey axtar ona başdarlar və mənə də qalırsa yenə də burdakı demografik yapının ordadan qaldırmasını düşünürlər. Çünki gölün İran Məclisinin özündən bir millət vəkilinin açıqlaması vardır. Deyirdi ki, deyir ki, 10 milyon insan bundan ətkilənəcək. Sən dün, indi bu gün İranda nə iş görə bilərsən ki, 10 milyon insanın yaşama yerini dəyişdirə biləsən? Savaş İran İra İranla İraqın savaşı 8 il sürdü. 8 ildə 10 milyon insanın yerini dəyişdirə bilmədi özlərinin rəqəmləri 2 milyon insanın yerindədir işte. amma bu qədər bir imkan əgər bunu həqiqətən mərkəzi hökumət biləcəksə ən böyük imkandır. Bunu da düşünə bilər ki, demografik yapıyı ortadan götürsün. Amma bu siyasi etirazlar da yarada bilər də sizin fikrinizcə. Hər halda siz bu sahənin eksperti deyilsiniz. Amma siyasi əlbəttə e, ki, doğru buyurursunuz amma e, siyasi etirazlar da yarada bilər. Bilirsiniz nə cürdü? Məncə bu, bunlar bunun e, şey bil, bilirlər ki, bu ekoloji məsələlər bomba kimi birdən partlamır. Deyəlim ki, petrol quyusudur, birdən partladı, insanlar başlarına etiraz edəsinlər. Baxın, 20 ildə Urmiya gölü quruyur. Yavaş-yavaş, yavaş-yavaş, yavaş-yavaş gedir. Bunun, yəni kütləsəl ciddi mənada bir hərəkət. Onlar belə düşünürlər ki, kütləsəl bir etirazı birdən bütün Azərbaycanın etirazının önə gətirə bilməz. Bir də İrandakı siyasi sistem tək Urmiya gölü ilə əlaqəlidir. Bunlar e, öləf-çirrəşdirlər ki, biz hər siyasi bir kütlənin hərəkətinin, etiraz hərəkətinin qabağını almağa qadirik və burada da bir şey ola bilməz. Burada da əgər bir hərəkətlikdə olarsa, e, qabağını alırıq. Bu belə də düşünə bilirlər ki, düşünürlər də məncə. Bugünkü qonağımız İstanbul Universitetinin su həvzələrinin idarə edilməsi üzrə elmlər doktoru Hüseyn İsalı idi.